COP29 ərəfəsində ortaya çıxan bəzi sualları cavablandıracağam. Bildiyiniz kimi, noyabr ayının 1-dən artıq COP29 ilə bağlı çəkilən bütün zorlaqlar qüvvəyə minib. Yəni, aidiyyəti qurumların əvvəldən elan etdiyi kimi, ayın 1-dən sonra həmin zorlaqlara daxil olan sürücülər avtobus zorlaqla daxil olmuş şəxs kimi qəbul edilir və 100 manat 2 bal cərimə olunur. Bəzilərində noyabrın ilk günlərində ümumiyyətlə nə nişan var idi, nə hər hansı bir yazı var idi, sadəcə bir xətt çəkib qoymuşdular ora. Biz də elan edirdik ki, yəni bu məsələləri tənzimləsələr yaxşı olardı. Yəni nə nişan var, nə nişanlama xətti var, amma sürücüyə cərimə yazılır. Bu düzgün deyil. Ümumilikdə mən hesab edirəm ki, ayın 8-nə qədər dərs var idi. Yəni həm ali məktəblər, həm orta məktəblər tətilə çıxır 8-dən sonra. Daha doğrusu 8-i bayramdır və artıq 8-dən sonra tətildir. Sonrakı müddətdə də onlayn dərsə keçirlər. Yaxşı olardı ki, bu müddəti 8-nə qədər uzadardılar və həmin zolaqlarda 8-nə qədər də digər nəqliyyat vasitələrindən, yəni ayın 7-si günü gecəyə qədər hərəkəti heç bir problem yaradası deyildi. Təəssüf ki, yəni vaxtı biraz düzgün hesablamadılar. Ancaq indi də hesab edirəm ki, nəzərə alsalar, elan versələr yaxşı olar. Çünki bu qarşıda hələ belə deyək də, bir 2-3 gün vaxt var. Bu müddət ərzində yollarda dəhşətli tıxac, sıxlıq hiss olunur. Vətəndaşlarımız sağ olsunlar, artıq ictimai nəqliyyata keçən nə qədər vətəndaşımız var. Yəni, sosial şəbəkələrdən də biz izləyirik ki, insanlarımız anlayış göstərirlər və dövlətimizlə həmrəydilər. İctimai nəqliyyata üstünlük veriblər. Mən bugün yazılan bir çox statuslardan gördüm ki, insanlar hətta avtobus zolağının mövcudluğundan çox məmnundurlar ki, avtobus maşından daha tez gedir. Yəni, vaxtilə avtomobildən istifadə edən sürücülər bugün, məsələn, avtobusdan istifadə ediblər və daha tez işə çatdıqlarını görüblər. Ona görə biz hesab edirik ki, ictimai nəqliyyatı inkişaf etdirmək lazımdır, metro stansiyalarının sayını artırmaq lazımdır, avtobusların sayını artırmaq lazımdır ki, gələcəkdə bu cür insanların sayı artsın. Yəni, avtomobildən imtina edib, avtomobilini evdə saxlayıb, avtobusla, metro ilə işə getməyə istəyən insan peşman olmasın və digərlərinə də stimul versin ki, həqiqətən mən bunu elədim, çox xoş oldu, çox da razı qaldım və s. İndi təbii ki, işi gücü olan insanlar var ki, bütün gün efirlərdədirlər, nə bilim, konsertə gedirlər, tamadalıq edirlər, bunların geyimi var, o var, bu var. Bunlar yəni ictimai nəqliyyatda təbii ki, gəzə bilir. Amma elə insanlar var ki, məsələn, səhər işə gedir, axşam da işdən çıxır, maşına oturub evə gəlir. Yəni, söhbət bax bu insanlardan gedir. Avtobusla məktəbə uşaq aparan, yola salan insanların sayı artsın. Və yaxud da gələcəkdə elə bir sistem qurulsun ki, niyə uşaq avtobusa minib dərsə geçsin? Dərs elə məhəllədə, elə yerdə olmalıdır ki, yaşayan, ərazidə yaşayan insanlar ora gəlsin. Məsələn, mən Bayıldakı məktəblərin vəziyyətindən narazıyam. Baxıram, orada 10-cu, 11-ci sinifdə oxuyan uşaqların, yəni özüm orada yaşayan olmuşam, bilirəm də. Üstündə bıçaq gəzdirən, nə bilim, narkotikə meyilli və s. Təhsil səviyyəsi o səviyyədə deyil. Ona görə gətirirəm, uşağı qoyuram 20 nömrəli məktəbə. Görün nə qədər vaxt itirirəm. Məcburən. Və təhsilin də fərqin görürəm ki, həqiqətən də bu başqadır. Mənim kimi yüzlərlə valideyn var ki, bunu etməli olur. Adam var, hökməlidən yasamala uşaq gətirib aparır məktəbə. Bax, bu məsələləri tənzimləmək lazımdır. Təhsil müəssisələri, ümumiyyətlə, bu yol hərəkəti təhlükəsizliyi ilə bağlı proseslərdə Təhsil Nazirliyini də kənarda qoymaq olmaz ki, Təhsil Nazirliyi bu prosesdə iştirak eləsin. COP-la bağlı mən vətəndaşlarımızı diqqətli və sayğılı olmağa çağırıram və əminəm ki, bundan əvvəlki tədbirləri necə ürəklə, daha təhlükəsiz və rahat şəkildə yola verdikdə bunu da o cür formada yola salacağıq. Və 2012-ci il Avroviziya yarışmasını xatırlayıram, İslam oyunlarını, Avropa oyunlarını xatırlayıram, nə qədər möhtəbər tədbirlər olub. Hətta Formula 1 yarışları demək olar ki, hər il olur. Yəni, dünən yol polisi açıqladı, orada bir cümlə var idi ki, bir sıra yollarda hərəkətin fasilələrlə məhdudlaşdırılması nəzərdə tutulsa da, belə deyək də, daimi qapanmaya heç bir ehtiyac qalmayıb. Yəni, uzun müddətli, daha sonra yolun uzun müddətli qapanmasına heç bir ehtiyac qalmayıb. Deyək ki,
Saat 12-də COP-la bağlı hansısa bir konferans başlayır. 11-dən 12-yə qədər həmin yol bağlı olacaq ki, qonaqlar gəlib o tədbir yerinə çatsın. 12-dən 3-ə qədər, 5-ə qədər orada iclas gedəcəksə, yəni 12-dən 5-ə qədər yolu qapatmayacaqlar. Yəni bu baxımdan mən bu COP-un əməliyyat şirkətinə təşəkkür edirəm, dövlət yol polisinə, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə və digər aidiyyatı qurumlara ki, bu cür interaktiv yanaşmalar nümayiş etdirirlər və vəziyyəti təhlil edib, tez-tez qərarlar qəbul edirlər və yaxud da əvvəlki qərarları bir daha götür-qoy edib, yeni qərarlar qəbul edirlər ki, bu da əhali arasında hər hansı bir problem yaranmaması üçündür. Zolaqlarla bağlı da dediyimiz kimi COP zolaqları, COP29 tədbiri başa çatan kimi qüvvədən düşür, bununla bağlı elan yəqin ki, veriləcək və onların da bir çoxu ləğv olunacaq, xüsusən mən əminəm ki, bu parlament prospekti və digərlərini ləğv etmək lazımdır. Çünki iki zolaqlı yolda artıq bu çətinlik yaradır. Yəni, təcrübədə də var ki, iki zolaqlı yolun birini avtobus üçün ayıranda aləm dəyər bir-birinə. Amma gələcək üçün baxmaq olar ki, bəli, gələcəkdə bu mümkündürmü? Məsəl üçün, parlament prospektində bir çox yollarda olduğu kimi belə deyək də, reversiv yol sistemini tətbiq etmək daha yaxşı olar. Məsələn, Bakıxanov küçəsində də. Çünki səhər bir istiqamətdə tıxac olur, axşam bir digər istiqamətdə. Ona görə Azərbaycanda hələ ki, reversiv yollar tətbiq edilmir, təəssüf ki, tətbiq edilmir. Əgər buna keçid olsa, bu problemləri də həll etmək mümkündür. Cərimə məsələsinə gəldikdə isə, dediyim kimi, taksilərlə bağlı hələ ki, heç bir güzəş yoxdur. Taksilər avtobus yollarına girəndə cərmələnir, bu çox ciddi təhlükədir. Biz artıq görürük ki, ikinci cərgədə dayanıb cərmələnən nə qədər insanlar var. Çünki ikinci dərəcədə dayanmış sayılırlar və buna görə də belə deyək də 80 manat 2 bal cərimə olunurlar. Və məcburi dayanmalar var. Texniki nasazlıqdır və yaxud da nəsə bir başqa bir problem ucubatından. İnsanlar ikinci dərəcədə dayanmalı olurlar. Xüsusən 20 yanvar dairəsində problemi güya həll ediblər, amma həll olunmayıb. Gəlirlər kameranın altında ikinci cərgədə dururlar. Mən bu yaxınlarda da üzləşmişəm. İndi bizim Avtosfer saytında da bu material yayılacaq. Hər bir halda COP-dan sonra biz taksilərin zolaqlara daxil olma məsələsinə bir daha nəzər salacağıq. Aynadan bu yaxınlarda açıqlama verildi ki, taksi fəaliyyəti ilə bağlı bütün təkmilləşdirmə işləri aparılandan sonra bu məsələyə bir daha baxıla bilər. Ona görə nəzərə alın, 35 min taksi var Bakıda bugün. Onun 20 mini qanunsuz fəaliyyət göstərir. 15 min civarında sürücü bütün sənədlərini qaydasına salıb. İndi bax, bu 15 min sürücü, yəni nümunəvi sürücü, bütün sənədləri qaydasında olan sürücü, o 20 minə görə əziyyət çəkir. O 20 min də gedib o sənədlərini alsa, sağlamlıq arayışını, avtomobilin ilini qaydaya salsa, sertifikat alsa, yəni dövlət imtihan mərkəzində imtihan versə və s. Bunları keçəndən sonra artıq dövlət baxır görür ki, onun yəni küçədə gördüyü taksilərin hamısı qeydiyyatdadır. Amma bugün dövlət baxır görür ki, 35 min taksi var, cəmi 15 mini qeydiyyatdadır. Dövlət də deyir ki, qanunsuz işləyirsənsə, mən sənə niyə şərait yaratmalıyam? Qanunu işlə, şərait yaradım. Ona görə taksi sürücülərinə də səslənirəm ki, bu zolaqlarla bağlı əziyyətiniz çox olacaq. Gəlin hamınız birlikdə bu qayda qanuna əməl edin. Onsuz da COP-dan sonra qanunsuz işləyənlər, sertifikatı olmayanlar, imtihana getməyənlər hamısı cəzalanacaq. Bunu bilin, indidən gedin bu dimin imtihanlarına iştirak edin. Dövlət imtihan mərkəzində verilən imtihanlara baxırıq. Birinci mərhələdə bir 2100 nəfər gəlib imtihana yazılmışdı. İndi axırıncı baş tutan imtihana baxıram ki, 700 nəfər gəlir. Get-gedə azalır. 20 min sürücü qanunsuz taksi fəaliyyətinə məşğuldur. Yəni, imtihan verməyib, sertifikat almayıb. 300, 500, 700, 1000 nəfəri gedir. Bəs bunun qalanını nə gözləyir? Qalanı da bilirsiniz nə edir? Gedir o sənəd almış, oxumuş, imtihan vermiş sürücülərə başlayırlar lağlaq eləməyə ki, gördünüz, siz sənəd aldınız, biz almadıq, elə onsuz da ikimiz də işləyirik. İndi bir aydan sonra görəcəyik bu sənəd almayanların halına. Ona görə diqqətli olun, qanun qoyub, dövlət qanun qoyub, siz dövlətin qanununu saymamaq deyirsiniz nə deməkdir? Dövlətin qanununa qarşı çıxmaq, sənəd alanları lağlağıya qoyursunuz, bu nə deməkdir? Ayıb deyilmi? Adamlar nümunə göstərirlər, dövlətin yaxşı vətəndaşı kimi, nümunəvi vətəndaşı kimi çıxış edirlər, bütün sənədlərini qaydasına salıblar. İndi bir aydan sonra görək kim güləcək. Hər birinizə təşəkkür edirəm. COP29 günlərində diqqətli və təmkinli olmalı xahiş edirəm və əminəm ki, bu tədbir dövlətimiz üçün dünyaya səs salacaq bir tədbir olacaq. Azərbaycanın səsi bütün dünyada eşidiləcək və
Və hər birimizi də bu tədbirdə səfərbər olmağa, həmrəy olmağa çağırıram. Nəzərə almaq lazımdır ki, ətraf mühitin qorunması naminə həmrəylik ilidir bu il və həmrəyliyimizi gəlin birlikdə nümayiş etdirək. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.